Sosial şəbəkələrdə arıqlama və insan sağlamlığı üçün təhlükəli digər bioloji aktiv qida məhsulları satan 2 nəfər saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, polis əməkdaşları Qida Təhlükəsizliyi Agentliyi ilə birgə əməliyyat keçiriblər. Məhsullardan götürülən nümunələr tərkibinin müəyyən olunması üçün laboratoriyaya təqdim edilib. Qida əlavələrinin tərkibində üzərindəki göstəricilərə uyğun olmayan kənar zərərli kimyəvi maddələrin aşkar edildiyi və onların insan sağlamlığı üçün ciddi təhlükə mənbəyi olduğu təsdiq olunub.